Salam əziz izləyicilər. Biz bir daha növbəti şəhidimizi sizə tanıtmaq üçün sizinləyik. Və bu günlərim Göyüşov Tanrıverdi Əndəroğlu sizlərə tanıtacaq. Göyüşov Tanrıverdi Əndəroğlu 2 may 1965-ci ildə Ağdamın Keçtazlı kəndində anadan olmuşdur. Və bugün bizlə birlikdə burada 1-ci Qarabağ müharibəsinin qazisi şəhidimizin qardaşı Mehman əmi iştirak edir və onun ocağındayıq. Onu da qeyd edeyim ki, bu ocaqda iki dənə şəhid, biri 1-ci Qarabağ müharibəsi, biri də bizim 2-ci Qarabağ müharibəsinin şəhidi və bir qardaşımız da qazidir. Mən istərdim ki, elə şəhidimiz haqqında, Tanrıverdi haqqında qardaşı bizə məlumat verərdi. Anadan olmağı, məktəbdə oxumağı, hərbiyə getməyi, bax bunlardan bizə məlumat verərdiniz. Bizim izləyicilərimiz şəhidimizi lap yaxından tanısın. Sağ olun, mən də sizə minnətdarlığımı bildirirəm, gəldiyiniz üçün. Şəhidlərimizi yada saldığınız üçün, onların işlandığınız üçün çox sağ olun. Şamil qardaşım da xoş gəlir, bizim qazilər birliyinin sədri, mən də üzvüyəm qazilərdir. Mənim qardaşım, elə mənim ağlım kəsəndən, mənim böyükdür o, 7 yaş, 6 yaş mənim böyükdür. Çox vətənpərvər adam idi o. Hətta o, bizdə bir söz vardı, adında daşlaşma. O daşlaşmadan tüfək müharibəsindən başlayandan elə o gecirdi posta durudu, dört yolda uzun dərədə tüfəklə, silahımız yox idi. Çox vətənpərvər adamı tanıverdi, Söyüdü qol məktəbini bitirib oxuyub, sonra peşə məktəbini oxuyub. Peşə məktəbini oxudan sonra gedib Rusiya Həbirlik Məktəbi Krasnoyarsk vilayətinə. Oradan gəldən sonra bir də qayıtıb getdi Rusiyaya, orada ədliyyədə işləyib. Tümrüsü durur, dədiliyədə. Sivəsir olsun da, biz evvəli müddətdən artıq xidmət, elə xidmət edib, 3-4 il. Və sonra müharibə başlayanda 87-də, 88-də bir başladı müharibə gəldi. Hə, o gəldi, mən də elə bir vaxt olub getdim əsgəriyə 90-cı ildə. O mənə dedi ki, getmə Rusiyaya, qal Azərbaycana xidmət edir, öz xalqımıza xidmət edir. O vaxt SNG deyilən bir quruluş var idi, 50-50-yə. Yarı gecə orada, yarı qaldı burada. Mənə getirmə əsgərlə Rusiyaya. Mən çıxıb getirmə əsgərlə, 4 qardaş evdə qaldı. 5 qardaş yox. Anam deyib ki, bu uşaqlara, qardaşlarıma. Deyir, necə torpaq olmuşsun, necə döyüşmüşsün? Dedisinə ki, Ənvərin uşaqları qarşı gecən döyüşmədi. Bu deyib ki, bu Tanrıverdi deyib ki, Biz anamıza nələ dedik, deyək ki, nələ, mən gedərəm. Gedib yazmışdı könlü Şirinəcəyin batalyona. Mən bu ərəflərdə Rusiyada olmuşam xidmətdə. Mən 92-ci ildə gəldim. Ahraşım xidmət elədim, gəldim. Gələndə gördüm ki, qardaşım müharibə etkimiş ki, Sohramətdə. Mənə dözmədim. Haradasa bir 15-20 gün belə kənddə cənizimdə dolaşdım, getdim orduya könlülü. Heç mənə aparmıyorlar. Qardaşım şəhid olduğuna görə, öz dilimdən kağız verdim. Dilimdən sənə darlılar, kağız ki, ölsəm etsəm, özüm gəlmişim, özüm gəlmişim. Mən də hərək etdim, elə mən tanıxım onları qoydular. Mən də döyüşdüm Şehirlə, Qasımla, Muğanla. Sonra Ağlamallarından sonra döyüşümüz oldu Köşətmədə, Qaradağlı tərəf Köşətmədə, Rüksanada, Çəlik kəndində, Üzək Təfədə, Safor deyilən ərazi var orada. Döyüşlər başladı, elə sərasər hücum elədik. Vətənimizi torpağı geri almağa. Hamımız bir nəfər kimi, Şamil müəllim özü orada olur. Şamil müəllim sizdə bateriya komandarı olur. Sonra belə komandarı, tabor komandarı kimi yüksəlir. Mən də 94-cü ildə yaralandım. Safo deyilən ərazi var. Üzcanlı ilə Qarqarın qırağında. Kermək, orada yaralandım. Şəhid olmadım. Amma çox istəyirdim mən də şəhid olam. Həqiqətən, mən bu sözü boğazdan yuxarı demirəm, ürəkdən deyirəm. Bunu Şamil qardaşım şahiddir.
Babam benim oğlum her bir yerinde, her bir akademi yerinde, Kamil edin Kamil. Ben onun şehit olabilir, yaralanabilir. Hamsana hazırım. Hamsana dözerim. Ben kazı oldum, oğlum da şehit oldu. Kardeşim de şehitti. Biri kalbimin o harbasını şehit edildi, Tanrı verdi. Çok aile canlı, çok bacını kardeşi çok isteyen, atan ananı çok isteyen, yanımcı, kaygıçış bir kardeş idi. Çok özellikle de olan idi. Şamil Ali'nin dövüşür. Ben onunla dövüşte olmamışam. Ben gelen danışabilirim. Belə əziz izləyicilər, bizim həmin o 1-ci Qarabağ müharibəsinin iştirakçısı kimi İgil Qəhrəman oğlumuz, Ağdam Qazilər Birliyinin sədri, bizim əzizimiz, dostumuz Şamil müəllim. İstərdim ki, elə şəhidimizin döyüş yolundan danışsın. Çox sağ olun, Allah sizlərə dəyməsin, Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimiz bizim başımızın tacıdır. Şəhidlərimiz dövlətimizin qarantisidir, şəhidlərimiz. Mən bir günlərim Tanrıverdi Əmvəloğlu haqqında danışacaq. Və o ailədən bir iki şəhid, o ailə iki şəhid verib bu vətən yolunda. Yəni onların da qarşısında baş əyirik. Bilirsiniz ki, 1988-ci ildən başlayan erməni təcavüzkarlarının Azərbaycan xalqına torpaq iddiasından qalxdığı bir vaxtda Azərbaycanın o cümlədən Ağdamın igid oğlanları silaha sarılaraq və öz torpaqlarını qorumağa çıxmışdı. O dövrdə də bilirsiniz ki, ilk 88-ci ildə ilk dövrdə bilirsiniz ki, ilk şəhidimiz Əli ilə Bəxtiyar oldu və ondan sonra bu proseslər başladı davam eləməyə. Müharibələr get-gedə qızışdı və 88-ci ildən 89-90-cı illər Qaracı qəbristanlığı və o cümlədən Ağdamın ərazi boyunda könüllü dəstələr hələ ki onda ordu formalaşmamışdı. Könüllü dəstələr posta ermənilə sərhəd olan yerlərdə orada düzülüb o postları qoruyurdular. Və onlardan da bir də bizim şəhidimiz, biz ona Kulos deyirdik, Tanrıverdi. Kulosla bizim iş günlərimiz o dövrlərdən 1991-ci ildə Azərbaycanın milli qəhrəmanı Şirin Mirzəyevin yaratdığı özünün müdafiə taburunun ilk əsgərlərindən biri olmuşdu və o dövrdən tanışdığımız olmuşdu Tanrıverdi ilə. Tanrıverdi həqiqətən vətənpərvər, vicdanlı, qeyrətli bir oğluydu və onun döyüş yolları haqqında mən çalışacağım ki, ətraflı məlumat verəm. Və qiyaslı rotası vardı, seyitli rotası və ilk Şirin Mirzəyevin ilk yaratdığı rotaların ilk olanları seyitli qiyaslı rotası olur və o cümlədən də bütün kətlərimizin Şıxbabalı, Bağbanlar, Saybalı, Mərzili, Papravənd, Qalayçılar, Ələqalı, Əlmədətli bütün kətlərdə Azərbaycanın ilk dəfə Şirin Mirzəyevin o yaratdığı müdafiə batalyonunun ilk əsgərləri könüllü olaraq o tabura yazılmışlar və o cümlədən də Ağdamda digər taburlar, Allah rəhmət eləsin, rəhbərdə Allah verdi Bağırov, Fred Asir, rəhmətli General Ərşad, rəhmətli Yağur Zayev və bu insanlar Ağdamda ilk olaraq, belə deyim də, könüllü olaraq torpağı qorumaq üçün, yəni öz canlarını o yolda qurban verən insanlar olmuşdu və onların da hesabına o taburlar düzəlmişdi. Və o cümlədən də rəhmətli Şirin Mirzəyevin özəl müdafiə batalyonu Ağdamdan tutmuş bütün sərhəd zonaları Ağdərə, Umuddu və Xocavənd, Qaradağlı, Əmirəvullah, Qorapətçiyin o zonalarda bizim dəstələrimiz vardı və orada döyüşən oğlanlarımız vardı. Həqiqətən vətənpərvər oğlanlarımız. Onların hamısına da yardımınızı eləyib. Bəli, bəli. O cümlədən də
O dövrdə də, yəni belə demək düzü çıxmasın, bütün rayonlardan orduya dəstək üçün nə lazımdır gəlirdi. O cüm Ağdam, heç Ağdam indi o belə demək, o heç deyirəm, yəni Ağdam əsas o döyüşün ən qaynar nöqtəsi olubdur və bütün Azərbaycan da Ağdamla, yəni ümid Ağdam olubdur. Ağdam, mən bir söz deyim də, mən dəfələrlə bir neçə çəkilişlərdə demişəm, Ağdam elə bir ki, yəni bütün o rayonlarımızın ümid yeri idi. İşğalda olan, işğal olunmuş, bilirsiniz ki, 1-ci Qarabağ müharibəsində ən ağır, acınacaqlı müharibələr olubdur. O oğullar ki, könüllülər rejin sapoqlarda, ac qarına, forma, tam forma olmadan, yəni canlarını o yolda, yəni o torpaqda canlarını qoyan oğlanlarımız oldu. Onlardan da biri bizim Tanrıverdi qardaşımızdır. Allah rəhmət eləsin Tanrıverdiyə. Tanrıverdi ilə 1991-ci ildə Umudlu kəndində ilk dəfə bir yerdə olmuşuq. Biz 9-cu, 8-ci postlar vardı. Biz böyrük-böyrüydük. Qiyas uşaqlar vardı orada. O cümlədən bir neçəsinin adını çəkim. Rəhmətli Səyyaf şəhidimiz, rəhmətli Marif, Kamil, rəhmətli Kamil. Bir neçələr var, məsələn, Allah cəmi şəhidlərimizə rəhmət eləsin, o dövrdə şəhid olmuş qardaşlarımız. Klosman o dövrdə biz o postlarda, həqiqətən o Umudluda çox çətin bir vəziyyət idi. Yəni, bir epizod deyim sizə, orada ilk dəfə bizim polislərimizin 3 dənəsini ermənilər əsir götürüb doğramışdılar. Doğrayıb tökmüşdülər yerə. Yəni, o, rəhmətli Şirin Mirzəyev belə bir qərar aldı ki, Umudlu kəndini qorumaq üçün də və gecə ilə vertolyotla bizi yığdılar, tötürlər ora. Klos, orada bir neçə dənə döyüşlər oldu. Klos həqiqətən, yəni, qoçaq qəhrəman bir oğluydu. Yəni, o dövrdə mən inanmırdım ki, hansısa bir uşaq, hansısa bir könüllü bir müharibəyə getmiş bir oğul, yəni, postdan çıxa, postdan geri dura, belə bir şey olmayıbdı. O cümlədən də Klos, Allah rəhmət eləsin, həqiqətən qoçaq bir oğluydu. Və bir neçə müddət biz Umudluda olduq, Klosun mən orada həqiqətən qoçaqlığını gördüm, qorxmazlığını gördüm. Klos, yəni çox belə dəyanətli bir insan idi. Və o dövrdə də rəhmətli Şirin Mirzəyevin ətrafına yığışan Şirin Mirzəyev birisində kadro zabit idi, Azərbaycanda milli qəhrəmandır. O könüllü olaraq yığışan o cəngavər oğulların hamısı, yəni o döyüşdə öz sücaətinə tanınırdı. Və 1992-ci ildə Kiçan əməliyyatı oldu və o əməliyyatda da Klosunla mən bir yerdə olmuşam. Klosun o döyüşdə, yəni axır döyüş oldu, yəni mənim indi kim yadımdadır. Azərbaycan ordusunun ilk möhtəşəm bir əməliyyatı idi. Yəni Vək körpüsün gedib götürülmüşdü, yəni Xankəndinə az bir məsafə qalmışdı. Və orada da bilirsiniz ki, o Kiçan əməliyyatında çox ağır bir əməliyyat oldu və orada da 80 neçə nəfər orada itkin düşdü. Orada tabur komandiri Natiq Cəmalov, o cümlədən belə Tanrıverdi, Klos orada itkin düşdü, Səyyaf orada itkin düşdü. Rızayev, Kamil. Məsələn, ümumiyyətlə 80 neçə nəfər, o cümlədən də 20 neçə nəfər Cəllabaddan uşaqlar gəlmişdi. Bax, onlardan da 11 nəfər mahalə gəlir, qayıtdı. Onlar da elə orada şəhid oldu. Yəni o dövrdə bilsən nə idi də? O oğlanların vətənə bağlılığı, yəni vətənə yəni qorxmamazlığı. Biz o vaxt ruslarla bir savaş döyüşürdük. Biz yəni özdə bir yəni sifdə vaxtlar padronu pulla alırdıq. Hər bir şey. Hər bir şey. 1992-ci ildə 550 dənə silah gəldi. Rəhmətli Şirin Mirzəyevin batalyonuna. Və o 550 silahlardan paylandı
başqa batalyonlara da rəhməti Firdevs Sübeyin, rəhməti Allıfeydi Bağrovun, Yağun hamısının batalyonuna paylandı. Və Ağdamın o dövrdəki o mövqe, o ki, Ağdam məsələn bütün rayonlarımız yəni bilirsiniz ki, o dövrdə işğal olub da Ağdam o ümid yeri idi. Hamısı Ağdamdan kömək gözləyirdi. Ağdamda da bilirsiniz siftə könüllü batalyonlar vardı. Sonra da onların belə deyək də başbilənlər hamısı şəhid oldu. Məsələn rəhmətli Şirin Mirziyev, Natiq Cəmalov, Allahverdi Qəmbərov, sonra Firəd Asif, sonra Yaqub Rzayev, rəhmətli Yərşad. Bu başbilənlər hamısı şəhid olandan sonra yəni Ağdam da pis vəziyyətdə qaldı. Hı. Hə. Yəni hansı ki desən kömək gəlmirdi. Kömək yox idi. İlk formalaşmış batalyonlar vardı. Onlar da tədricən şəhid oldu, itki verdi. Onlar da azalandan sonra növbət dəfə zbora uşaqlar gəldi. Sən təlim o sifdə vaxtlar olanda ilk dəfə o uşaqlar təlim keçirdilər. Rəhmətli Şirin Mirziyev ya batalyonlarda o bir batalyonlarda təlim keçirdilər və Şirin Mirziyev bir dənə də bir əsas bir işin təməlin qoydu. O vaxtı tədris batalyonu yaratdı. Tədris batalyonuna iş 73 təvəllüdlər Azərbaycan ordusuna çağırıldı. Və oradan da Allah cəm şəhidlərimizə rəhmət eləsin. 73 təvəllüdlər bilirsiniz də qırmızı kravat. Hə, oradan bütün batalyonlara tədris batalyonundan əsgərlər verilirdi. Və bu bünövrəni ilk Şirin Mirziyev qoydu. Yəni Azərbaycan ordusunun ilk çağırıcıları və Azərbaycan ordusunda o vaxtın nailiyyətləri çox olmuşdur. Sadəcə olaraq, bilirsiniz, 1992-ci ildə Xocalı soyqırımı oldu. Məsələn, televiziyada dedilər ki, 3 nəfər, 4 nəfər ölüb də belə. Camaatdan gizlədilər. Yəni, Xocalının əslində, Xocalını elə bir azad eləmək olardı. Mümkün idi. Ağdamda olan qüvvə onu eləyə bilərdi. Yəni Xocalı hadisəsi olandan sonra biz bilmişik bunu. Düz orada yaxın ətrafda post olan bizim əsgərlər, məsələn könüllü əsgərlər vardı. Yəni bunlar da sonradan bilmişdi onu. Düz biləndən sonra cəmaatımız, Ağdamlılar, döyüşçülərimiz, məsələn rəhmətli Allahverdi Bağrovun batalyonu, Yaqub Rzayevin batalyonu, Şirin Mirziyevin batalyonu, Firəd Asifin batalyonu və onlardan ora könüllü gedib o döyüşdə iştirak edib və o cəmaatı oradan azad edib çıxardan oğlanlarımız olubdu. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Yəni deməyim odur ki, birinci Qarabağ müharibəsində bizim büyüklərim, məsələn, Allah cəmi şəhidlərimizə rəhmət eləsin. İkinci, bizim vətən müharibəsində şəhidlərimiz var. Allah şükür, şəhidlərimizi bir gün gətirib dəfn eləmişik və gedib orada bir baş əyməyə, bir səcdə eləməyə bir yerimiz var. Amma o dövrdə minlərlə oğlanımız yox, itkin düşdü. Məsələn, analar var ki, bir gün də qapılarını açıq qoyur ki, bağların yolu, hə, bəs elə bir şeylər var. Mənim o cümlədən xalam vardı, iki oğlu, onun biri vardı, mənim yanımdaydı, şəhid oldu, bir oğlu da yenə şəhid oldu. Bir qızı yoldaşı ilə itkin düşdü. Yəni, bilirsən, ağır faciələr oldu. O cümlədən də bizim mehman qardaşımızın, yəni bir günlərin mehman qardaşımızın oğlu həqiqətən böyük bir qəhrəmanlıq göstərdi 2-ci Qarabağ müharibəsi, vətən müharibəsində və torpaqlarımızın azad olunmasında o gənc balalarımız həqiqətən o torpaqları heç görməmişdilər, heç bilmirdilər nədir, nətədir, amma torpaq onları elə çəkdi ki, yəni onlar şəhid olanda da bir addım qabağa yıxıldı ki, qoy torpağımız azad olsun. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah mehman qardaşımıza səbir versin. Tanrı verdi. Həqiqətən yiğit bir, qoçaq bir oğul idi. Mənim indiyə qədər gözümün qabağındadır. Kiçanda yolun ortasında dedim, nə varsan? Dedi Şamil, bu şərəfsizlər. Onlar da qaçıb, satıldı, keçdi. Dedi ki, dedi, üç gün möhkəm durun, Xankəndindən də çıxırlar. Alın olsun o bir Allaha.
Seyit lazım ağalıncadır. Demeyim neydi? O dövrdə o döyüşən oğlanların əziyyətini itirmək heç türlü mümkündür. Bilsən niyə? Onlar ən acınacaqlı, ac qarna, su, çörəksiz, gecələr yuxusuz. Bilsən o dövrdə 2 saat post dəyişmirdi. Səhərə yax, səhərə kimidir göz açırdı ki, o cümlədən də bilirdi ki, rusların orada qoşunu vardı. Biz onlarla döyüşürdük. Erməni kim idi ki? Allah Tanrı verdi qardaşımıza rəhmət eləsin. Allah oğluna, Şəhət Sərvana Allah rəhmət eləsin. Siz də ağırdan da yəni bir nəsil kimi bu müharibədə iki evlat vermişsiniz. Sizin də haqqınız böyükdür. O cümlədən də biz bunu hamımız bilirik. Sənin qarşında biz bir qardaş kimi, sənin o şəhidlərin qarşında baş əyirik, sənin qarşında o şəhidimiz anasının qarşında baş əyirik. Şəhidlərimiz bizim üçün əbədidir, ölməzdir, daim elə şəhidlərimiz. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Onu da qeyd eləyək ki, Allaha şükür, bugün bizim güclü ordumuz, Müzəffər Ali Başkomandanımız və igid qəhrəman oğullarımız bizim Tanrıverdi kimi oğulların arzularını yerinə yetirdilər. Bugün artıq Qarabağımız azad. Biz bu günlərim Tanrıverdinin timsalında bütün şəhidlərimizin hamısının ruhu şadlı ki, bəli. Sərvan kimi oğullar onların qisasını aldılar. Və əziz izləyicilər, bu günlərim sizə Göyşov Tanrıverdi Ənvər oğlunun ləqəbi, Klos ləqəbli igid qəhrəman oğlumuzu sizlərə tanıtdıq. Bizi izləməkdə davam edin. Sizlərlə mən idim, Qorxmaz Qarabağlı və layihə rəhbərimiz Arzu Quliyev. Və onu da qeyd edeyim ki, qəhrəmanlar unudulmur. Sağ ol, Allah razı olsun sizlərdən. Sağ ol.